Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Həmzadə və verilişimizin bugünkü qonağı Gələcək Azərbaycan Partiyasının sədri Ağasif Şakiroğludur. Ağasif bəylə ölkə gündəmini və əsasən son mitingi müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu basın. Ağasif bəy, xoş gəlmişsiniz. Çox sağ olun. Mitinglə bağlı sizin də fikirlərinizi alaq. Biz bundan öncə də razılaşdırılmamış mitinglər görmüşük, amma bu xüsusi şiddəti təzyiqi ilə fərqlənən bir miting idi. Bunun səbəbi nə idi sizcə? Elçin bəy, dəvətiniz üçün təşəkkürlər sizə və kanalınızın rəhbərliyinə. Mən hesab edirəm ki, 2005-ci ilin 21 may sanksiyalaşdırılmamış aksiyasından sonra 19 oktyabrda baş vermiş o möhtəşəm aksiya bir ilk tədbir idi, bir ilk protest aksiyası idi. Hakimiyyət bugünə qədər bu formada müqavimət görmürdü. İcazəsiz aksiyalarda bu formada müqavimət görmürdü və ona görə də sərt tədbirlərə əl atmırdı. Sərt tədbirlərə əl atdığı mitinglər 2005-ci ildə olub. Bu 21 mayda olub və 26 noyabrda olub. Hakimiyyətin də siyasi analitikləri var. Hakimiyyətin də siyasi təhlilçiləri var. Onlar hesablayırlar hər hansı bir aksiyadan öncə, mən bu qənaətdəyəm, gözlənti çağırışa nə qədər insan qoşula bilər. 300-500 və yaxud da 1000 nəfərə qədər aksiyaya qoşulacaq insanlar gözlədikdə, heç mən deyərdim, çevik polis alayını və digər silahlı dəstələri, hərbi polis dəstələrini bu prosesdə cəlb etmirlər. Elə rayon polisi səviyyəsində həmin aksiyalar dağıdılar. 19 oktyabr aksiyasının möhtəşəmliyi ondaydı ki, həmin aksiyaya minlərlə insan qoşulmuşdu. 10 minlərlə insan isə müşahidəçi statusla qoşulmuşdu. Hakimiyyətdə də bu informasiya var idi. Digər tərəfdən, gəlin biz bir nəzər salaq. Bugünə qədər keçirilmiş icazəli və yaxud da icazəsiz hansı aksiyaya bu qədər sosial şəbəkələrdə yer verilmişdi. Baxın, Azad Söz səhifəsi həmin o mitingə çağırışın təbliğatını aparırdı. Osman Qızı TV aparırdı, Azərbaycan Saadı aparırdı, An TV aparırdı. Daha sonra Meydan TV qismən aparırdı. Eyni zamanda mühacirətdə olan ayrı-ayrı blogerlər, hansı ki 10 minlərlə insan izləyiciləri var, onlar aparırdı. Bir vəhdət var idi. Hakimiyyətin zor işlətməsi həmin bu vəhdətin görüb də qorxuya düşməsindən əmələ gəlirdi. Təsəvvür edin, Bakı qarnizonu tam heyətlə mitingin dağıdılmasına səfərbər edilmişdi. Bakı qarnizonundan əlavə çevik polis alayı, demək olar ki, bu mitingin dağıdılmasına sərf edilmişdi. Bütün bölük və taburlarını, tağımlarını bu aksiyanı dağıtmağa sərf etmişdi. Hətta əlavə olaraq mülkü geyimlilərdən istifadə olunurdu. Demək ki, narahatçılıq var idi. Öncədən Bakı Baş Polis İdarəsi mitingin təşkilatçılarına 2 dəfə xəbərdarlıq etdi. Yəni, bu hamısı qorxunun nəticəsidir. Nədən qorxurlar? Cəmiyyətdə bir sosial narazılıq var. Cəmiyyətdə artıq 26 ildir eyni üsul idarə etməklə idarə olunmağa bir etiraz var. Sistemə etiraz var. Mən sizin xatırınıza salım ilin əvvəlini, 19 yanvarı. 19 yanvar aksiyasından sonra hakimiyyət qismən islahatlar aparmağa çalışdı. Bir qədər də bunu böyük bir formada, ajitaj formasında cəmiyyətə təqdim etməyə çalışdı. Təkcə bir 3-5% islahat oldu. Bunu qəbul etmək lazımdır. Amma o 3-5% 50-60% civarında cəmiyyətə təqdim etməyə çalışırdılar. O da qorxunun nəticəsi idi. 19 yanvar aksiyasına möhtəşəmliyinin nəticəsi idi. Və ondan sonra siz də
müşahidə etmişsiniz, həmin o mitinglərə qadağa qoyuldu. Həmin o mitinglərə qadağa qoyuldu, yəni icazə aksiyalara qadağa qoyuldu. Bu proses 9 ay çəkdi. 9 aydan sonra Azərbaycan müxalifətində bir dözümü var axı. Necə biz dözə bilərik ki, Azərbaycanda sərbəst toplaşma haqqında qanun, insanların konstitusiyon hüququ tapdalansın və biz müxalifət olaraq buna baxaq. Düzdür, bu aksiyanın təşkilatçısı bilavasitə Milli Şura və Xalq Şübhəsi idi. Biz deyəndə mən camiyənin uğurunu da, uğursuzluğunu da müxalif düşərgədə təmsil olunan partiyanın rəhbəri olaraq bölüşürəm. Uğuru da uğurumuzdur, uğursuzluğu da uğursuzluğumuzdur. Hep bərabər. Hərdən qonşu müttəfiq deməzdim, qonşu partiyalar hər hansısa bir səhifədində biz onları tənqid edirik. Onlar da bunu doğru anlamırlar, başqa cür anlayırlar və s. Amma uğurlu adımlar olanda da uğuru dəyərləndirmək lazımdır. Bəlkə məndən çox Əli Şərəmlini müxalif camiədə tənqid edən adam olmayıb. Real müxalifət camiədə. O imitasiya xarakterli müxalifətdən söz getmir. Amma atdığı addı bir cəsarətli addım idi. Elə bir addım idi ki, o döyüş meydanında Əli Şərəmlini tək qoymaq xalqa, vətənə, demokratik düşərcəyə xəyanət demək idi. Və biz də müdafiə etdik. Bu bizim mənəvi borcumuzdur. Eyni düşərcəni bölüşən şəxslər olaraq üzərimizdə olan bir məsuliyyətdir. Və hesab edirəm ki, Azərbaycan tarixində 2005-ci ildən sonra bu Əli Kərimlinin ikinci qətiyyətli və cəsarətli addımı idi 26 noyabr aksiyasından sonra. Və son 2003-cü ildən bəri Azərbaycan müxalifətində atılan yadda qalası cəsarətli addımlardan biri idi. Çox təəssüflər ki, 2003-cü ildə İsa Qəmbərov cəsarətli addım ata bilmədi. 2005-ci ildə iki cəsarətli addım atılıb, birini ekspeçer Rəsul Quliyev atıb, Azərbaycana dönmə cəhdi ilə hansı ki, hakimiyyət qoxdu, buraxmadı. Elə həmin il ikinci cəsarətli addımı 26 noyabrda Əli Kərimli atdı. Üçüncü cəsarətli addım da Azərbaycan müxalifətində yadda qalan elə məhz 19 oktyabrda Əli Kərimlinin təzyiqlərə, təhdidlərə baxmayaraq evindən çölə çıxıb da mitingə qoşulma cəhdi idi. Hamımızın göz önündə oldu. Bir müxalifət liderini. Fərqi yoxdur, bu ana müxalifətdir, ya xırda partiya, xırda müxalif partiyanın rəhbərdir. Elə formada həbs etməkmi olar? Sizcə onu evinin qarşısında həbs etmədilər. Bəli. İnsanların arasına, insanlara çox olan yerə gəlib çatmasını gözləmələri və orada nümayişkənanə şəkildə həbs etməsi müxalifətə və xalqa bir mesaj saymaq olarmı bunu? Birincisi, hörmətli İlçin bəy, belə götürək məsələni. İnsanı evinin qabağında həbs etmək üçün hüquqi səbəb yoxdur. Necə tutandan sonra sübut edə bilərlər ki, sən mitingə gedirdin, biz səni ona görə tutduq. Baş verməmiş hadisəyə görə heç kəsi mühakimə etmək, yargılamaq olmaz. Bu, hüquqa haykırıdır, hüquqa ziddir. Hakimiyyət bir dəhliz açdı ki, Əli Kərimli yürüş etsin və həbs üçün, saxlanma üçün birincisi zəmin yaransın. İkincisi, Əli Kərimlinin məhləsinə o zirəhli geyimdə olan çevik polisi töşə bilməzdilər. Bu da nonsens olardı ki, aksiya kimisə məhləsində keçirilmir. Məhz görünür hakimiyyətin senarisi elə Əli Kərimlinin zirəhli geyimdə olan şəxslərin tutulmasını təmin etmək idi. Üçüncüsü, siz kadrlara diqqətlə baxın, Əli Kərimlinin o zirəhli geyimdə olan şəxslər həbs edib qeyri-insani formada. Avtomobilə qaçırırlar, aparırlar. Birinci avtomobilə yerləşdirilmək istəyəndə komanda gəlir. Video görüntülərə diqqətlə yetirsəz, görəsiniz. Deyir, o birisinə, o birisinə. Ortada ikinci maşın olur. İkinci maşını aparmaq istəyəndə deyirlər, yox, o birisinə. Ortada suvran maşındır. Suvran maşından sonra bir dənə avtobusdur, ağ avtobusdur. Görünən budur ki, öncədən planlaşdırılmış senariyə əsasən polis hərəkət edirdi. Və həmin o ağ avtobus, məsələ Əli Şərimlinin həbsi üçün orada saxlanılmışdı və kamerindən təhciz olunmuşdu. Orada Əli Şərimlini döyüb də videoya çəkmək və s. və s. Əli bəy Şərimli belə bir çıxışda iddiada bulunubdu. Və o avtobusa həbs edilərək, yerləşdirilərək, fiziki zorakılığa məruz qoyulması öncədən planlaşdırıldığından Əli Şərimlinin evindən çıxıb da saraya qədər gəlməsi nə şərait yaratmaq lazım idi. Siz video kadrlarda bir başqa faktda da
fikir versəz, görərsiniz ki, arxadan gələn, Əli Kərimin arxası ilə gələn mülkü geyimlilər Əli Kərimini həbs etmək istəmirlər. Ətrafındakılar həbs etmək istəyirlər. Tofiq Yaqubunu, mühafizəçisini və digər şəxsləri. Buna hətta cəhd olur. Cəhd olur, bəli. Nə məqsədə? O insanlar, 5 nəfər, 10 nəfər kütləvi formada hərəkət edəndə birincisi Əli Kərimin rahat tutulmağına mane yarada bilərdilər. İkincisi, o insanlar da həbs olunanda həmin o avtobus aparılmalı idilər və onların gözü qarşısında Əli Kərimliyə bu işgəncə verilməsi bəlkə də mümkün olmayacaqdı. Ona görə öncədən planlaşdırılmış ssenari olduğunu mənə bu olan proses video kadrlara baxdıqda deməyə əsas verir və hesab edirəm ki, bilərəkdən hakimiyyətin də hesabladığı var idi. Hakimiyyət düşünürdü ki, bəlkə Əli Kərimli işgəncəyə dözməyib də nəsə bir humanizm bir xahişdə bulunacaq o döyülən zaman ki, xahiş edirəm, vurmayın və yaxud da yalvarıram, vurmayın, nə desəz edərəm, məsəl üçün bu fərziyyədir və bu kadrları montaj edib onun tərəfdarlarına və TV-lər vasitəsilə cəmiyyətə təqdim edəcəkdilər və mübarizə əzmində olan insanları bununla da sındıracaqlarını düşünürdülər. Şükürlər ki, bu yola çıxan insanlar Əli Kərimdə daxil olmaqla bütün bu istirabları, əziyyətləri, işgəncələri gözünün önünə almış insanlardır. Yəni, rəhbər şəxsləri nəzərdə tuturam. Və belə bir hal baş vermədi. Və son olaraq sualınıza onu da əlavə edim ki, Azərbaycan cəmiyyətinin gözünün qorxutmağa hesablanmış o kütləvi polis dəstələrinin başı ölkələrlə çıxarılması məhz Azərbaycan cəmiyyətini qorxutmağa xidmət edirdi. 2005-ci ildən sonra Bakı küçələrinə, Rəsuliyevin dönüşə rəfəsində Bakı küçələrinə çıxarılmış polis sayından bir 50-60% az olsa da Azərbaycan tarixində Bakı meydanlarına çıxarılmış ən çox sayda polis sayısı idi. Amma hakimiyyət sizin efir vasitənizdə mən bunu deyirəm. Əmin olsun ki, zaman o zaman deyil. Artıq insanlar bu televiziyalara inanmır, televiziyaların yaydığı yalan informasiyalara inanmır. Cəmiyyət canlı gözü ilə gördüyünü, görür-görmədiyini sosial şəbəkələrdən, onlayn mediyadan, internet televiziyalardan izləyir və hakimiyyətin o köhnə texnologiya ilə etmək istədiyi addımlar 19 oktyabrda həyata keçirmək istədiyi addımlar. Hakimiyyət maksimum dərəcədə həyata keçirdi, amma effekti olmadı və olmayacaqdır. Çünki insanlar sosial şəbəkələrdən hər şeyi görür və lazımı dəyərini verir. Yəni, hakimiyyət indən sonra nə etsə belə insanların baxış bucağını dəyişə bilməz. Burada belə bir fikir yaranıb ki, hətta sosial şəbəkələrdə də bu fikirlər səslənir ki, orada tətbiq olunan şiddət, belə deyim, yenə də klanlar arası davanı gətirirlər ortalığa, konservatorlarla islahatçıların arasında olan münaqişə sayılır bunu və bunu prezidentin son müşavirədə səsləndirdiyi islahatlar haqqında fikirlərinə cavab kimi qiymətləndirənlər də var. Elçin bəy, birincisi məsələyə belə baxaq. Əgər bu hakim klanlar arası savaş bunu biz dəyərləndiririksə bu formada, onda belə çıxır ki, aksiyanın təşkilatçıları hakimiyyət daxili bir klana yaxındır. Onu dağıtmağa, o xüsusi amansızlığa dağıtmağa çalışanlar isə hakimiyyət daxili bir klana aiddir. Və yaxud da əksinə. Və yaxud da başqa bir modeldə daha doğrusu, əksinə yox. Hakimiyyət daxilində reformistlər mövcuddur və polisin şiddətli Azərbaycanın beynəlxalq imicinə zərbə indirməyə hesablanıb və s. və s. və s. Gəlin baxaq ki, və fərz edək ki, tutaq ki, klanlar arası savaş gedir. Arbitr kimdir? Bu prosesin arbitri var da. Arbitri ölkənin birinci şəxsidir. Arbitri ölkənin prezidentidir. Prezident, bəli, müşavirədə belə söylədi, hətta bəzi mesajlar da verdi ki, islahatlara mani olmaqdan ötəri müəyyən Richard jurnalistlərdən sifat olundu, mətbuatdan toxundu və s. və s. Bütün bu proseslərə məsul şəxs prezidentin köməkçisi Əli Həsənovdur. Və prezidentin çıxışından belə məlum olur ki, prezident hər şeyi çox gözəl bilir. Bilirsə, biz də istəyirik tədbir görsün. Biz də istəyirik ki, ölkə islahatlarla, reformist addımlarla irəli geçsin. Biz müxalifət olaraq bugünkü hakimiyyətdən nə istəyirik?
qanunlara riayət olunmasını, iqtisadi azadlıqların təmin olunmasını, siyasi azadlıqların təmin olunmasını və s. Tamam, prezidentdə bu barədə informasiya varsa, tədbir görsün, radikal tədbirlər görsün. Əmin olsun ki, Azərbaycan müxalifəti də Azərbaycanı inkişafa apara biləcisi radikal islahatlarda İlham Əliyevin yanında olacaq. Şəxsən mən öz adıma deyirəm bunu. Əgər mən şərt deyil ki, mən hakimiyyətə gəlib bu reformaları edeyim. Şərt deyil ki, mən gəlib hakimiyyətə mütləq formada bu islahatları mən edeyim. Etmək istəyirsə, etsin. Tərəddüd etməsin. İslahata mani olan belə deyərdim, qoca qurtlardan canını qurtarsın. Əgər onlar onu təzyiq altında saxlaya bilərlər. Ehtiyatda bunun ola bilər. Prezident xalqın açıq danışmalıdır. Xalq bilməlidir nədir, nə deyil. Müxalifətlə real diyaloq aparılmalıdır. Real müxalifətlə real diyaloq aparılmalıdır. Əgər dəstək lazımsa, kömək lazımsa, kömək də istənilməlidir. Biz düşmən deyirik ki, eyni vətənin, eyni millətin evlatlarıyıq. Hə, yox, sən bacarmırsansa, təbii ki, biz müxalifət olaraq deyəcəyik ki, çəkil, get, biz gələrik, biz bacararıq. Ya sən komandanı dəyişməlisən, ölkədə demokratik mühit yaratmalısan, azad seçkilərə getməlisən, azad və şəffaf seçkilərə getməlisən, bayaq saydığım kimi iqtisadi reformaları həyata keçirməlisən, insanlara iqtisadi azadlıqlar verməlisən, siyasi azadlıqlar verməlisən. Ya bunu sən etməlisən, ya da çəkilib qırağa getməlisən. Əgər bu iqtisadi islahatları, siyasi islahatları, qanunvericilikdə olan islahatları həyata keçir, ya da istifa ver, çəkil get, biz gələk bunlar idi. Amma mən yenə təkrar edirəm, bizim əsas məqsədimiz hakimiyyətə gəlmək deyil. Bizim əsas məqsədimiz ölkəni demokratik dünya dövlətləri ilə eyni sırada görmək istəyir. Ya sən edəcəksən, ya biz məcbur edəcəyik, ya da sən çəkilib gedəcəksən, biz gəlib edəcəyik. Bunun başqa bir variantı yoxdur. Və burada da məsələnin əsas fərqi ondan ibarətdir ki, bir güvən olmalıdır. Axı, müxalifət də düşmən deyil, başqa bir millətin nümayəndəsi deyil. Biz hamımız eyni məmləkətin evlatlarıyıq. Və Azərbaycanı inkişafa aparmaq istəyən insanların həmrəyliyinə ehtiyacı var. Ya səmimi bu prosesi aparmaq istəyən iqtidar daxili, istər qruplar olsun, istəyir prezident olsun, kim olur olsun, istəyən varsa, nədənsə çəkinirsə, cəmiyyətdən açıq olmalıdır. Təsəvvür edin ki, İlkin bəy, mən hakimiyyətliyəm, mənim bir nazirim məni islahat aparmağa imkan vermir. Və həmin o naziri mən dərhal azad etməliyəm. Əgər çox belə kök atıbsa, belə komandası var hakimiyyət üçün, hətta bunun vəzifədən dəyişməsi təhlükə səbəb ola bilər, mən canlı yayıma çıxaram, dövlətin böyük imkanları var. Xalqa hər şeyi açıb deyərəm ki, bax, filan naziri mənə iqtisadi, siyasi reformalar eləməyə və yaxud da filan dövlət məmuru mane olur öz dəstəsi ilə, mən xalqdan kömək istəyirəm. Necə ki, 1994-cü ildə keçmiş prezident Heydər Əliyev belə bir addım atmışdı. Evet. Gəncədə oktyabr hadisələri olanda müraciət etmişdi. Xalqı prezident Azərbaycan qarşısına çağırmışdı. Azərbaycan xalqı, Azərbaycan müxalifəti, Azərbaycan iqtidarı sevinməlidir ki, dövlətinin və dövlətçiliyinin yanında olan siyasi qüvvələrdən və siyasi partiyalardan, siyasi liderlərdən ibarətdir. Həmin vaxtda eks-prezident Heydər Əliyevin çağırışına kimlər dəstək vermişdi? Xalqla yanaşı Müsavat Partiyası dəstək vermişdi, Xalqla yanaşı Azərbaycan Xalq Şübhəsi Partiyası dəstək vermişdi, Xalqla yanaşı Azərbaycan Demokrat Partiyası, Azərbaycan Milli İstiqlal Partiyası, o dövrün sayılıb seçilən bütün partiyalar dəstək vermişdi. Analoji təhlükə dövlət və dövlətçiliyi üçün olarsa, Azərbaycan müxalifəti yenə də eyni mövqeyi sərgiləyəcək. Biz dövlətçiliklə düşmənçilik etmirik, biz hakimiyyətlə düşmənçilik etmirik, biz rəqibik. Və rəqib kimi də təbii ki, biz sənin üstünə gəlməliyik, sənin zəiflərini ictimaiyyətin diqqətinə bir qədər də böyük formada çatdırmalıyıq ki, ya sən nəticə çıxarasan, nəticə çıxartmasan da xalq nəticə çıxarıb səni hakimiyyətdən uzaqlaşdırsın. Asif bəy, Milli Şura mitinglərin davamını gətirəcəyini söylüyor, hətta bugünlərdə təşkilat yığılacaq və yeni mitingin qərarı veriləcək. Yeni mitinglərdə razılaşdırılmamış miting olsa, polis eyni zorakılığı tətbiq etsə, bunun sonu bir xaosla nəticələnə bilərmi? İlçin bəy, bu bir qədər proqnozlaşdırılması çətin bir məsələdir. Gəlin bir nəzər salaq. Misir Respublikasında
Misir İslam Respublikasında səhv etmirəmsə, Hüsnü Mübarək nələr etmirdi? Cəmiyyəti amma müqamət göstərə bilmirdi. Cəmiyyət elə hadisələr, elə cinayətlər, elə olmazın hadisələr baş verirdi ki, cəmiyyət baxırdı, susurdu. Misir cəmiyyəti nə vaxt ayağa qalxdı, nə vaxt toparlandı, nə vaxt meydanlara çıxdı. Bazarda bir satıcı göyərti satanlarsa, özünə od vurub yandırdı və milyonlarla insan meydanlara axışdı. Və yaxud da gəlin götürək Azərbaycan xalqını, Azərbaycanda olan bir təcrübəni. 1988-ci ildə Azərbaycan xalqı meydanlara niyə çıxmışdı? İlk aksiya nə idi? Topxanı meşəsində bir ağacın kəsilməsində etiraz olaraq Bakıda, Azadlıq meydanına yüz minlərlə insan axışmışdı. İndi Bakıda ağac qalıqmı? İnsanlar etiraz etmir. O bir milli bir psixologiyadır, o bir milli insanların, kütlənin bir baxış bucağıdır. O qığılcım nə vaxt olacaq? Onu nə müxalifət bilir, nə iqtidar bilir. Gəlin təsəvvür edək ki, Hüsnü Mübarək bilsəydi ki, o güvərtə satın özünü yandıracaq. Sizcə ona imkan verərdi mi? Onu hətta gətirib nazir belə təyin edərdi ki, özünü yandırmasın. Və yaxud da seslərinin dağılacağını bir meşədə, bir qoruqda daha doğrusu, ağacın kəsilməsi ilə başlayacağını Qarbaçov bilsəydi, nə edərdi? Qoruyardı o qoruğu. Yəni, bu inqilablar dünyada heç bir inqilab planlaşdırılmış şəkildə olmur. Xaotik olur, xalqların nə vaxt ayağa qalxacağı bilinmir. Siyasi qüvvələr, siyasi partiyalar, mütəşəkkil təşkilatlanmış formada olması, ayaqda olması ondan görə lazımdır ki, belə bir xalq etirazları olanda təşkilatlanmış siyasi partiyalar xalqın önünə çıxsın, dağıntının və müxtəlif kütlə psixologiyasına əmələ gələn vəhşiliklərin qarşısını alsın və xaosu mitingə çevirsin. Mitingin xaosa çevrilməsi imkan verməz. Yəni, idarə olan bir etiraz aksiyasına çevirsin. Yəni, mən hesab edirəm ki, bir qığılcım olacaqdır. O qığılcımı da kim edəcək? Təbii ki, bilərəkdən etməyəcək. Bəlkə də bilərəkdən edəcəkdir. Çünki bilirsiniz, bu hakimiyyət elə bir şəxslərdən ibarətdir ki, adam baxır, təhlil edə bilmir. Elə şeylər var ki, bunu mətbuat önündə demək olmur. Müxalifətdə təmsil olunan bir yoldaş bu gün mənə bir səs atıb. Onun tələbə yoldaşlarından biri hakimiyyətdə çox yüksək ranglı dövlət məmurudur. Hər dən tələbə yoldaşları kimi xarici ölkələrdə görüşürlər, söhbət aparırlar. O yoldaş müxalif partiyalardan birinin rəhbəri mənə deyir ki, səs atıb, elə səfərdən qayıdır. Deyir, qardaş, valla bunlar özləri hakimiyyətin getməyini istəyir sanki. İstənilən ağıllı təklifi, yəni, get öz adından et. Hətta etmək nədir? O ağıllı təklifin qarşısını alırlar. Yəni, bu hakimiyyətdə bax, qurd ağacı, belə bir misal var, içindən yiyər. Yəni, almanı da içindən yiyər, dəqiq yanında deyil. Bu hakimiyyətdə belə bir tendensiya var. Xalq hərəkatı Bakı Şəhər İcra Hakimiyyətinə mitinqə bağlı müraciət edib. Bə. Cavab verilibmi? Ümumiyyətlə, proses necə gedir? Biz həftənin 4-cü günü cavab gözləyirik. Bakı Şəhər İcra Hakimiyyəti 4-cü gün cavabı verəcək. Bu səbəbdən də biz ənənəvi Azərbaycan Xalq Hərəkatının idarəiyyətinin toplantılarını şənbə günü olurdu. 4-cü günə çəkmişik ki, 6-cı gün bizim aksiyamız nəzərdə tutulub. Miryanın verəcəyi cavabı ilə həftənin 4-cü günü Azərbaycan Xalq Hərəkatı öz toplantısında, idarə etmə toplantısında müzakirə edəcək, cavabın nə olmasına asıl olmayaraq və qərarlar verəcək. İlkin rəy bundan ibarətdir. Düzdür, mən idarəiyyətinin bütün üzvləri ilə söhbət etməmişəm, İskəndər Həmidovla söhbət etmişəm. İskəndər Həmidovun rəyi bundan ibarətdir ki, əgər lökbatan verilərsə, qətiyyən getmək olmaz. Ya Ukrayna dairəsi, ya məhsul stadionu, bir də Bakı mediasının verdiyi digər ərazilər, Qarabağ mehmanxanasının qarşısından keçərək Təbriz küçəsi boyunca Nərmanov meydanı, bir də yadımdan çıxıb, yəni müraciətdə yazılıb. Amma lökbatan verilərsə, qətiyyən getmək olmaz. Mən də o fikirdəyəm. Mən də o fikirdəyəm ki, lökbatan verilərsə, yəni bu təhlil olunmalıdır, getmək olar, olmaz.
Mən o fikirdəyəm, ona görə ki, mənim özümdə qəti mövqeyim yoxdur. Mən hesab edirəm ki, Lökbatana 5000 insanla gedib miting etmək Bakı şəhərində 100000 məhsul stadionda 100000lik mitingə bərabərdir. Və biz hakimiyyətə Lökbatana getməklə sübut edə bilərik ki, sən bizi Bakının mərkəzindən uzaqlaşdırdıqca özüvə qarşı bir qəzəb, xalqı qəzəb yaratmış olursan. Sən uzaqlaşdırırsan ki, o mitinglər fiyasko uğrayacaq və müxalifət biabır olacaq. Amma xalq bizimlə həmrəkdir, həmrəkdir, bizim tərəfdarlarımız 20 km, 40 km belə bizimlə gəlməyə hazırdır. Sən inzibati resurslardan insanları meydana topluyorsan, biz isə sevgi ilə. Mən və hakimiyyətə bu mesajı vermək üçün mən düşünürəm ki, Lökbatana gedib də miting etmək olar. İskəndər Həmidovun düşüncəsi isə tam fərqlidir. İskəndər Həmidov düşünür ki, bu hakimiyyətin əlinə dividend vermiş olar. İndi dördüncü biz bu məsələləri geniş müzakirə edəcəyik. Təbii ki, qərarlar səs çoxluğuyla qəbul olunur və hesab edirəm ki, Azərbaycan Xalq Ədəbiyyatı doğru bildiyi qərarı qəbul edəcək. Nə qərar qəbul olunsa, bu doğrudur. Əgər rəy Xalq Ədəbiyyatında belə olsa ki, Lökbatana gedilmir, hakimiyyətin icazə verdiyi Lökbatana gedilmir, bizim, yəni bu mənim düşüncəmdə bu belədir və ümumi rəy bundan ibarət olsa ki, Lökbatana gedilməməlidir, növbəti həftə, üzümüzə yenə həftə medianın qarşısında piket keçirilməkdən ötəri müraciət edir. İcazə, qərarımız da bu olsun ki, icazə verilsə də keçiriləcək, icazə verilməsə də keçiriləcək. Və bununla da biz də kütləvi etiraz aksiyalarına başlayaq Azərbaycan Respublikasının sərbəst toplaşmaq haqqında qanununa əsaslanaraq. Bu prosesi Milli Şura başladı, haqqına girmək olmaz. Biz davam etdirməliyik, biz. Və bu bizim davam etdirməyimiz Azərbaycan müxalifətinin, Azərbaycan protest elektoratının birliyinə səbəb olmalıdır. Məmləkəti talançılardan, büdcə oğurlarından, bu xalqın evinə girib, hər bir vətəndaşının cibindən manat-manat, qəpik-qəpik oğurlayan bugünkü hakimiyyətdən xilas etmək üçün. Təşəkkür edirəm, çox sağ olun. Siz sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Gələcək Azərbaycan Partiyasının sədri Ağasif Şakiroğlu idi. Sağ olun, salamat qalın.